Selam aziz kardeşler. Karşınızda gördüğünüz bu grup Azerbaycan Respublikası Daxili İşler Nazirliğinin Lənkəran Gürcü Oxisayarlı Nüfilasiyasının hərbi qulluqçularıdır. Bu şəxslər 7 noyabr 2020-ci ildə Şanın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə yüksək əzmkarlığı və qəhrəmanlığı nümayiş etdirmişlər. Biz hal-hazırda Şanın məşhur yerlərindən biri olan Şan Məscidinin qarşısında toplanmışıq və bu qəhrəmanları sizlərin qarşınızda bu qəhrəmanlar sizlərin tanınmasını, yəni yaxından iştirak edəcək. Bir-bir hərbi qulluqçularımızın adlarını sizə nümayiş etdirəcəm və bu qəhrəmanları siz də yaxından tanıyın. Rızayev Aydın, dəstənin felçer həkimi, yəni bu gördüyünüz bu şəxs. Qurbanov Rızaqulu, dəstənin atıcısı. Kərimov Kənan, yarım qrup komandiri. Eşk olsun. Heydarov, Abdurrahmanov İlyas, dəstənin atıcısı. Heydarov Heydar, Hüseyin Ahtəsinin atıcısı. Ağayev Zamey, Hüseyin Ahtəsinin atıcısı, RPG. Məsməliyev Sərxan, Hüseyin Ahtəsinin atıcısı. Qarayev Mehraz, Hüseyin Ahtəsinin atıcısı. Və mən Əmiyev Fərid, Hüseyin Ahtəsinin atıcısı. Bu şəxslər Şanın işğaldan azad olunması uğrunda döyüşlərdə yüksək əzmkarlıq və qəhrəmanlıq nümayiş etdirmişlər. Və mən bu şəxslərin, bu qəhrəmanların Azərbaycan xalqı tərəfindən tanınması və onların haqqında yəni, bilgilərinizin olması üçün bu videonu çəkirəm ki, hamınız ayrı-ayrılıqda bu şəxsləri tanıyasınız ki, Şanın həqiqətində azad olunmasında bu şəxslərin tükənməz əməyi vardır. Yəni bu şəxslər və bizim yanımızda olmayan yoldaşlarımız, şəhid olmuş yaralılarımız var. Yəni şəhidlərimizə Allahdan rəhmət diləyirik, qəbirlərin ondan da olsun. Yaralılarımızda da inşallah Allah şəfa versin və təzliklə bizim kollektivimizə qoşulsunlar. Yəni yarım qrup komandiri Kərimov Kənana bir belə deyək də şəxsiyyətə nə sözü, nə təklifi, nə bir bu videoya baxan şəxslərə sözü varsa buyursun. Mən ilk öncə bütün Azərbaycan dostlarımın karşımıza koymuş bu tapşırığın ağır ki Ali Başkomandanımızın əmriyle biz onda neçə illəri biz bu tapşırığın izi olmasını gözləyirdik. Şükürlər ki Allah Teala bizi bugün nəsib elədi. Bizim məşhur şəhərlərimizdən biri olan Şuşa şəhəri işğaldan azad olundu. Şuşanın işğaldan azad olunmasında gördüyünüz bu kollektiv uşaqların çox böyük əməyi olmuşdur. Bununla yanaşı bizim yaxın qardaşlarımızdan da şəhidlər oldu, yaralılar oldu. Şəhidləri Allahdan rəhmət diləyirik, qəbirləri nurlanda olsun. Yaralılara da Allah tezcə də şəfa versin, tezcə bizim aralarımıza qatılsınlar. Bizim hazırda biz Şuşanın məşhur yerlərindən biri olan Şuşa məscidinin qarşısındayıq. Biz toplumla burada namaz da qıldıq. Müəyyən dualarımız da elədik ki, bundan sonra bizim ölkəmizdə firavanlıq, saadət bu kimi işarələr daha bir daha baş verməsin. Olarsa da daim bizim belə qəhrəman əsgərlərimiz torpaqlarımızın İşğaldan azad olunmasında və yaxud da torpaqlarımıza qəsb edən gözsüzkən düşmənləri məhv etməyə daim hazırdır. Hazırıq. Bu uşaqların əməkləri böyük olub və əməkləri inşallah itməz. Göydə Allah, yerdə də biz daim millətimizin, xalqımızın keşindi. Narahat olmasınlar. Yaxınlarımıza da buradan salam göndərir. Tezcə Allahın köməyinə görüşəcək. Amma inşallah. Allah təkdir. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Sağ olun dostlar.